Muxtar Respublikada kargo şirkətləri arasında ilk dəfə olaraq təşkil olunan uduşlu loteriya konserti sakinlərin marağını cəlb edib. Konsert proqramında xoş əhval ruhiyyəli musiqilər səsləndirilib, uşaqlar və gənclər əylənib rəqs ediblər. Maraqlı keçən gecədə Nurlu Kargonun daşıma xidmətlərindən istifadə edən müştərilərin iştirakı ilə loteriya çəkilişi aparılıb. Qeyd edək ki, avqustun 1-dən start götürən loteriyada Türkiyədən və Bakı şəhərindən sifariş edilən bütün bağlamaların sahibləri iştirak edir. Kuponun sahibi Nurlu Kargodan 200 lira dəyərində daşıma kuponu qazandı. Ötən gün keçirilən loteriya müsabiqəsinin iş tirajında 9 qalib seçilib. Qaliblərə AirPods, 82 ekran Smart TV, fotoaparat və Türkiyə Naxçıvan kargo daşımaları üçün müxtəlif məbləğlərdə kuponlar hədiyə edilib. Həmçinin konsert proqramını izləyən 15 nəfər kargo sifarişləri üçün 20, 30 və 40 manat dəyərində kuponlar qazanıb. Loteriyanın iş tirajının qaliblərinin elan olunduğu maraqlı, əyləncəli və hədiyəli konsert proqramı sakinlər və şəhərimizin qonaqları üçün yadda qalan olub. Bizə sərf elədiyi üçün Nurlu Kargonu seçmişik. Daha da razıyıq, sifarişlərimizi genişlətmişik. Mən və mənim timsalımda digər gənclərin həqiqətən çox əyləndiyinə də güvənirəm. Mən bəzi mənə lazım olan məhsulları sosial şəbəkələrdən Nurlu Kargodan buram və mən də başqalarına bunu nümunə görərəm. Nurlu Kargonun təşkil etdiyi proqram çox xoşumuza gəldi və Nurlu Kargoya təşəkkür edirik. Bugün də Əyləncə Adasında Nurlu Kargonun təşkil etdiyi əyləncə tədbirində iştirak etdik. Mən də əyləndim, qızım da əyləndi. Çox sağ olun. Qeyd edək ki, Nurlu Kargo məhdud məsuliyyətli cəmiyyəti 3 ildir fəaliyyət göstərməyinə baxmayaraq, Naxçıvanda 10 filialı ilə keyfiyyəti və xidmət üstünlükləri ilə fərqlənərək yüksək nailiyyətlər əldə edib. 30 sentyabra qədər davam edəcək loteriya kampaniyasında Türkiyədən və Bakı şəhərindən sifariş edilən bütün bağlamaların sahibləri iştirak hüququ qazanır. Bunun üçün sadəcə Nurlu Kargonun xidmətlərindən istifadə etmək kifayətdir. Onu da qeyd edək ki, etibarlı xidməti ilə müştəri məmnuniyyəti qazanan Nurlu Kargo məhdud məsuliyyətli cəmiyyəti müştərilərinə Türkiyədən gətirilən bağlamalardan məmnun qalmadıqda geri qaytarmaq şansı da təqdim edir. Aygün Hüseynova, Əli Məmmədov, Rəşad Hüseynov, xəbərlər.